Bugün ay 12'si iyun ayının. Havaya kapıdan başlayarak havayın vəziyyətini çəkmək istəyirik. Maşınların səsi imkan verildi. Kapıdakı qızıl güllərimizi, ağ və qırmızı. Dünən güclü külək olub, biraz gülləri əzibdir. Daha doğrusu, çarmaşıqları dağıtmışdır. Bunlar hamısı kol-kol suydu. Biraz təmizlik işləri aparmışam, otları təmizləmişəm. Bu güllərimizdir. Gün qoymuruq içində. Bu qızıl güllərimizdir. Və cirkanımızdır. Bunlar yolkalar və rozmarinlər də burada. Dipçəkdə nə güllərimiz var idi, hamısı xarab olur. Su verən olmuyor. Tas ağacı su istəyir, amma su hələ yoxdur. Bu il quraqlıqdır, sudan yaman körlük çəkir. Gilas var, ağ gilas var. Allah bərəkət versin, bizə bəs eləyər. Bu da bir gilas ağacımızdır. Bu alaq otlarıdır, biçib yığmışam burada. Bu da güllərimizdir burada. Türet vazika deyirlər bunlarla. Bu da Livini zor. Açıblar biraz özləri bitib. Keçən ilə əymişdim, toxumları tökülüb yerə özü bitib. Bu üzümümüzdür. Üzümdə var bir təhlük. Amma təmizlənməlidir də hamısı. Bu şüyüklərdir. Toxunluyub hamısı üstü. Allah basıb. İş çoxdur bir sözü. Bunların hamısını təmizləmək lazım. Yəni şüyüklər yaxşı çiçəkləyir, toxunluyub. Bunlar qanqallardır bitir. Bir de öbür güllerimize hamısı təmizlənəsidir, iş çox.
Ya sen şu tohumluyup temizleme lazım onu da. Bu çiçekler çok uymuş. Yoksa. Piyonlara bak ha. Piyonlar töküp çiçekleri. Bunlar piyonlar. Burada iki çiçek alıp var. Bir harap alıp. Burada lilya var idi bir tek. Ah lilya, lilyamız attı. Gerek gün çıkmamış çekerdim, sattırmadım. Biraz temizliği işlerim var idi. Bu da rozalarımızda çayınır. Fındır ağacının ve güller de temizlemesi de kızıl güller. Almamız da iyi. Almalar var üstünde. Narımızda da çiçekler var.